Omikron ştamı da sürətli yayıldığı halda təhlükə də böyüyür. Az öncə vurguladınız ki, Azərbaycanda bu rəqəmlər arta bilər. Hər zaman rəqəmlər artdıqda bizi maraqlandıran əsas sual ondan ibarət olur ki, bəs qapanmalar ola bilərmi? Həkimlərimizdən soruşuruq. Həkimlər ümumi mənzərəni qiymətləndirərək bir fikir söyləyirlər, proqnoz verirlər. İstərdim elə sizdən də soruşaq. Burada Azərbaycan artıq proqnoz cəhətdən çox necə deyərlər? Belə mümbit bir vəziyyətə düşdü, şəraitə düşdü. Necə? Yəni biz artıq çox rahatlıqla hökumətin necə davranacağını əvvəldən bilə bilirik. Bunun üçün dəfələrlə söyləmişəm, yenə də söyləyeyim. Aktiv yoluxmuş insan sayına baxmaq lazımdır. Əgər aktiv yoluxmuş insan sayı müəyyən səviyyənin üstünə çıxarsa, bu hardasa indilik 20 min ətrafındadır. Ola bilsin ki, Azərbaycanda biraz təhsil müəssisələrində distant təhsilə keçirməsi ola bilər. Çox xırda dəyişikliklər olacaq. Amma əgər Azərbaycan aktiv yoluxmuş insan sayısı 60-70 min mərhələsini zorlamazsa, o zaman hər hansı bir evdə qal kampaniyası və ya əvvəl kimi SMS-də çölə çıxmaq məsələsi olmayacaq.